Çiğ ve Orta Biznesin İnkişafı Agentliği təqdim edir. Kod Dostu. Hər vaxtınız xeyir. Olub mu ki, siz hansısa maldan və ya xidmətdən narazı qalmışsınız və onu sizə təqdim edən müəssisədən şikayət eləmək istəmişsiniz? Əgər belə bir hal olubsa, indi onun əsl vaxtıdır. Bizim studiyamızda istehlakçı hüquqları barədə danışacağıq və studiyamızın da qonağı istehlakçıların hüquqlarının müdafiəsinə, demək olar ki, birbaşa məsul olan antihisar xidmətinin istehlakçıların hüquqları müdafiəsi şöbəsinin rəhbəri Roman Qaraşovdur. Mən Əli Əhmədov, siz Asan Radyoda Kopya və Asan Radyonun birgə layihəsi olan Kop Dostu verişini dinləyirsiniz. Hər vaxtınız xeyir, Roman müəllim. Hər vaxtınız xeyir olsun, Əli müəllim. Biz istehlakçı kimi özüm də sizə suallarım var. O cümlədən verişimizlə bağlı aparıcı olaraq da suallarımızı verəcəyik. Bizim verişimiz təkcə Asan Radyoda yayımlanmır, həm də Asan Radyonun Facebook səhifəsində və Kopyanın Facebook səhifəsində video formatda canlı yayımlanır. Siz orada bizi görə də bilərsiniz və suallarınızı, sizi maraqlandıran məsələləri bu mövzu ilə bağlı. Ən əsası, şikayətlərimiz varsa şikayətlərimizi də yaza bilərsiniz. Çalışacağıq ki, bizim qonağımızın köməyi ilə o şikayətləri cavablandıraq. Roman müəllim, sizi salamlayırıq. Verişimizdə kiçik və orta biznesə həsr olunmuş verişdir, siz də bilirsiniz. Və həmişə sahibkarlar bu verişdə ola bilər ki, şikayətlənirlər müəyyən məsələlərlə bağlı. İndi isə onlardan olan şikayətləri biz dinləyəcəyik. 2021-ci ilin yekunları necə deyərlər, hələ də aktualdır. İl necə başa çatdı, çox maraqlı bir il oldu həm biznes üçün, həm əhali üçün. Azərbaycanda müştərilər, istehlakçılar, alıcılar, bunu müxtəlif cür adlandırmaq olar, onlar öz xidmətlərindən aldığı məhsullara görə şikayətləri artıb yoxsa azalır? Ümumiyyətlə, ötən ildə daxil olan şikayətləri və daha əvvəlki illərlə müqayisədə təbii ki, şikayətlərin sayında artma nəzərə çarpacaq dərəcə çoxdur. 30%-dən də artıqdır ümumi şikayətlərin həcmində və ötən il 2021-ci ildə 5177 müraciət sırf istehlakçı hüquqlarının müdafiəsi ilə bağlıdır. Bu artıq deyilər ki, bəli, əvvəllər 4000-ə yaxın 2020-ci ildə şikayət olmuşdursa, 2021-ci ildə artıq 5000-dən də artıqdır. Bu illərin ilk 2 ayda biz 1500-dən artıq şikayətə baxmışıq. Belə başa düşdüm, 10000-ə yaxın olacaqdır ilin axırına kimi. Bəli, şikayətlərin sayı artır. Burada bir məqama diqqət yetirmək lazımdır xüsusən. Şikayətlərin artması nə ilə əlaqədardır? İstehlakçılarla durmadan maarifləndirmə işləri aparılır. Yəni, xidmətlərin keyfiyyəti pisləşməyibdir. Əksinə, müştərilərin səviyyəsi artıb. Bəli, fəallığı xidmətin əsas prioritetlərindən biridir. Aha. İstehlakçı fəallığı. Biz təşviq edirik ki, istehlakçı hər hansı narazı qaldığı məqamla bağlı dövlət qurumlarına müraciət etsin. Nəzərinizə çatdırıram ki, istehlakçı hüquqları ilə bağlı müdafiəni həyata keçirdən yalnız antihisar və istehlak bazarı nəzarət dövlət xidməti deyil. Aha. Xidmətlərin növündən asılı olaraq, yəni mübahisənin predmetindən asılı olaraq digər qurumlar da bu sahədə fəaliyyət göstərirlər. Məsələn, bank xidmətləri ilə bağlı istehlakçı şikayətlərinə təbii ki, Mərkəzi Bank tərəfindən baxılır və digər, yəni predmetdən asılı olaraq, lakin əsasən ölkədə qeyri-ərzaq məhsulları ilə bağlı, eyni zamanda bütün xidmət növləri ilə bağlı istehlakçı şikayətlərinə antihisar və istehlak bazarına nəzarət dövlət xidməti baxır və bu cür araşdırmalar eyni zamanda məhkəmələrdə araşdırılır. Qeyd etmək istəyirik ki, vətəndaşların, istehlakçıların bu quruma müraciət etmək üçün hər cür imkanlar var. İstər qaynar xətt vasitəsilə, 195-2 çağrı mərkəzi vasitəsilə müraciət edə bilərlər, e-mail post vasitəsindən office.competition.gov.az e-mail adresi vasitəsilə, eyni zamanda digər, yəni çap vasitəsilə də belə deyək, ərizəsini tərtib edib. Birincisi, elektron vasitələrlə müraciət varsa, bu hamısı deməkdir, çünki hamı indi elektron qaydada müraciət edir. Belə deyək, müraciətlərin ən çox müraciət, ən çox şikayət nədəndir? Siz dediniz ki, qida məhsullarına birbaşa siz baxmırsınız, necə? Siz onu qida təhlükəsizliyi agentliyinin vasitəsinə araşdırılır, yoxsa necə? Məsələn, mən hansısa qida məhsulunun keyfiyyətindən narazıyam? Qida məhsulu ilə əlaqədar nəzərinizə çatdırıram ki, burada səlahiyyət bölgüsü aparılmışdır.
məhsulun keyfiyyəti ilə bağlı qida təhlükəsizliyi agentliyi əgər araşdırmanı aparırsa, lakin məhsulun çəkisi, miqdarı ölçüdə aldadılma ilə bağlı istehlakçı şikayətlərinə antinsar və istehlak bazarı nəzarət dövlət xidməti baxır. Yəni çəki ilə, qablaşdırma ilə, üstündəki qiymət ilə bağlı bəli. Problem olsa, onun sizin qurum baxır. Keyfiyyətinə görə qida təhlükəsizliyi agentliyi baxır. Bu cür bölgü bu cür müəyyənləşdirilmişdir. Ən çox şikayət nədəndir? Ötən ildə ümumiyyətlə şikayətlərin xarakterində nisbətən pandemi ilə əlaqədar, ümumiyyətlə mövcud bazar münasibətlərindən irəli gələn dəyişikliklər də nəzərə çarpacaq dərəcədə çoxdur. Aha, lakin ümumilikdə yenə də elektronika, məişət əşyaları ilə bağlı müraciətlər, mobil telefonlar, müxtəlif avadanlıqlar, belə deyək, məişətdə istifadə olunan avadanlıqlarla bağlı şikayətlər üstünlük təşkil edir. Prioritet bunlardır. Məsələn, deyə bilərsiniz, misal? Mobil telefonlarla bağlı, notebooklar, müxtəlif televizorlar, onların qarantiya vaxtı ilə bağlı, qarantiya əməl olunmaması ilə bağlıdır, yoxsa keyfiyyətsiz çıxır, necədir bu? Ümumiyyətlə, qiymətləri digər istehlak mallarına nisbətən daha baha qiyməti olduğuna görə istehlakçı fikirləşir ki, o hüququnu bütün imkanlardan istifadə edərək bərpa etsin. Aha. Malın dəyişdirilmə, qaytarılma qaydalarla bağlı da şikayətlər olur, keyfiyyətlə bağlı olur, elə qüsurlu mal, zəmanət öhdəliklərinə riayət olunmaması ilə bağlı olur. Bəzən məhsulun vaxtında çatdırılmaması ilə bağlı olur. Bir hədiyyəlik bir məhsul əldə etmək istəyir, lakin nəzərdə tutulmuş vaxtda əgər o çatdırılmarsa ünvanına, artıq o öz əhəmiyyətini itirmiş olur. Eyni zamanda yeni tendensiya, yeni yanaşmalarda isə pandemiya bilirsiniz ki, eyni zamanda ölkədə ticarət mühitində belə deyək ki, onlayn satışın həcmini və xaricdən məhsulların ölkəyə gətirilməsi ilə bağlı çatdırılma, daşıma şirkətlərinin hal-hazırda həddindən artıq çoxalması və bu xidmətlərdən şikayətlərin sayının çoxalmasına hansı biznesdə ondan şikayət artır? Mən sadəcə kiçik bir statistik rəqəmləri deyə bilərəm ki, bəzən bir ay ərzində bizə 100-dən artıq çatdırılma xidmətləri ilə bağlı, məsələn, xaricdən xüsusən Türkiyə, Amerika Birləşmiş Ştatları, Çin və digər ölkələrdən məhsulların gətirilməsinə bağlı şikayətlər olur. Lakin bu şikayətlər mahiyyət etibarı ilə istehlakçının ciddi şəkildə aldadılması kimi, yaxud istehlakçının özünün bir qədər aqressiyası ilə də bəzən üzləşir. Lakin məlum olur ki, bu cür şikayətlərin 98% bəzən öz müsbət həllini tapır. Sadəcə məhsul şirkətdən asılı olmayan səbəblərdən yubana bilir. Çünki aynen. Daşıma şirkətləri aviareyslərlə birbaşa bağlıdır. Bəli. Bəzən hava şəraiti ilə bağlı, bəzən yüklərin özünün anbarlara yığılmasında və s. müəyyən çətinliklər olduğundan belə deyə vaxtında çatdırıla bilmir. Lakin şirkətlər elə buradan da ismarıc göndərərək bildirmək istəyir ki, 100-dən artıq hal-hazırda respublikamıza xaricdən mal gətirilməsi ilə məşğul olan şirkətlər var. Bizdə onların siyasında tərtib etmişik. Hamısından da şikayət var. Əksəriyyətindən şikayətlər var. Üstünlük təşkil edənlər əsasən hansı şikayətlər çoxluq təşkil edirsə biz onlara fərdi yanaşırıq. Həmin şirkətləri birbaşa belə deyək ki, biz dəvət edirik. Onların siyahlar təqdim edir, istehlakçıların müraciətlərini və onların ən qısa müddətdə aradan qaldırılması üçün tədbir görülməsini tələb edirik. Onlar dərməliyirsiniz həm də yoxsa necə? Eyni zamanda bəli, əgər məlumat verdiyi məlumatda sahibkar həmin məhsulu çatdıra bilmirsə, bu artıq pozuntudur. Və cərimə olunur. Və bəli, bu halda İnzibati Xətalar Məcəlləsində malın əldə edilməsi və ya xidmətin göstərilməsi şərtləri barədə düzgün məlumat vermədiyinə görə məsələn elan edir ki, bütün məhsulları 7 gün ərzində Türkiyədən çatdırırıq. 10 gün ərzində çatdırırsa, artıq burada pozuntudur və sənədlərlə bu öz təsdiqini. Bunun cərməsi nə qədərdir? 200 manata qədər bununla bağlı cərmələr tətbiq olunur. Hörmətli dinləyicilər, bunu rəqəmləri yadda saxlayın. Sizin yəni şirkətlərlə danışanda hələ sifariş verəndə o 200 manat cərməni xatırladın. Ən azı onda şirkətlər sizə daha objektiv məlumatlar verəcək. Bununla bağlı gördüyümüz işi də qısa bəli. Olaraq qeyd etmək istəyirik ki, bütün şirkətlərə xidmət tərəfindən müraciət olunmuşdur elə bu ilin ilk ayı ərzində. Onları çatdırılma şərtləri ilə, müddətləri ilə bağlı yenidən öz təhlillərini aparmasını və ona uyğun real vaxt rejimini göstərməsi. Məsələn, əgər məhsulu 10 günə çatdıra bilirsə, istehlakçıya düzgün məlumat versinlər ki, biz bu məhsulu 10 günə çatdıra bilirik, 15 günə çatdıra bilirik. Bu halda pozuntu artıq aradan qalxmış olur. Necə istehlakçı şirkəti dərməlisiniz buna görə? Bunlarla bağlı hal-hazırda şirkətlərin belə deyək, əlimizdə belə deyək, rəqəmlər hər 10 yoxdur. Şikayətdən neçəsi cərmə ilə bitir? Biz bir məsələni diqqətinizi cəlb etmək istəyirəm ki, ümumiyyətlə şirkətlərin cərmələnməsi deyil, fəaliyyətlərini düzgün qurmasına köklənmişik. Bütün xidmət olaraq biz əslində bir cərmə, bir cəza aləti kimi bazarda istəmirik sahibkarları sərt şəkildə cəzalandırmaq. Lakin onlara əməl olunmaması, bəli, hətta istehlakçının
belə deyək, 300 manatdan artıq məbləğdə aldadılması və onun pis keyfiyyətli malın satılması cinayət məsuliyyətinə cəlb olunması üçün sahibkarlarına əsas yaradır. Biz əgər biz əgər qanunun o cür sərt mövqeyi ilə yanaşsaq, artıq cinayət məcəlləsinin 200-cü maddəsində bəhs etdiyim hallarla bağlı onda əksər şirkətləri cinayət işi qaldırmalıyıq. Qaldırmısınız mı indiyə kimi cinayət işi? Cinayət işi qaldırmaq təbii ki aidiyyatı orqanına Daxili İşlər Nazirliyidir. Bu cür məlumatları toplayıb barəsində xüsusən də istehlakçı şikayətlərinə biganə yanaşan şirkətlərlə bağlı, məsələn, görür ki, dəfələrlə o şirkət barədə müraciətlər olunur, heç münasibət bildirmək istəmir. Bu hallarda təbii ki, bütün materialları toplayaraq aidiyyat üzrə göndəririk və onun belə deyək, nəticələrini də izləyirik ki, sonrakı nəticələrini. Bizə bir dinləyicimiz yazıbdı, Asiya adlı dinləyici Facebookda yazıb, şikayətimə dekabrın 24-dündəndir ki, baxmır. Ha, sizin xidmətlə bağlıdır bu. Mən sizin şöbənin əməkdaşlarınınla laqeydliyi ilə üzləşmişəm, qaynar xətədə bu barədə şikayət etmişəm. Lakin hələ də problem həll olunmur. Biz Asiya xanımla xahiş edirik ki, indi biz fasiləyə ayrılacaq. O yazsın şikayət nədəndir və hətta fasilədə bəlkə dəqiqləşdirə bilər ki, bu nə ilə bağlıdır. Bu şikayəti belə mini araşdırmasını biz elə fasilə vaxtı eləyib, fasilədən geri qaydandan sonra məlumat verəcəyik. Asan Radyo'da reklam. Yenilik, yeni gips məhsulu Beyaz Alçı. Beyaz Alçı sizə təmirdə vahid həll təqdim edir. Tətbiqi sürətli, istifadəsi asan, qənaətlidir, yanmaz, A sinifi, izolasiya xüsusiyyəti ilə enerjiyə qənaəti təmin edir. Sağlamdır, kökündə bakteriya saxlamaz. Alçı sektorunda uğurlu həll. Beyaz Alçı, sağlam alçı. Telefon 891. Fab məhsuludur. Astara şəhər bulvarında inşa edilən Bulvar Rezidensdə dəniz mənzərəli mənzillər. İlkin ödəniş 10.131 manat. Aylıq sadəcə 393 manat ödəməklə 5 illik faizsiz kreditlə mənzil sahibi olun. Telefon 055 611 88. ƏDV-ni 2 qat geri almaq bir kartla mümkündür. Yeni bir kart ƏDV debit kartını elde et. Nağdsız əməliyyat zamanı kazanacağın ƏDV məbləğini 2 kat geri al. Kartı bankın filiallarından online siparişlə və ölkədə ilk dəfə olaraq hətta supermarketlərdən də asanlıqla elde edə bilərsən. Bir kart yetər. Evinazla elə indi təmirə başlayın. Ödənişi hissə hissə edin. Arzuladığınız dizaynda əmlak təmiri 24 aylıq daxili kreditlə Evinaz şirkətində. Eyni zamanda əmlakınızın alqı-satqısını tezləşdirmək və daha geniş auditoriyaya çatdırmaq üçün 45 manatdan başlayan peşəkar foto və video çəkiliş paketlərini də təqdim edir. Əlaqə 050 554 08 08. Əmlakınızın etibarlı ünvanı Evinaz. Bike və Jack avtomobil markalarının Azərbaycandakı rəsmi və yeganə distribyutoru Performans Center şirkəti yeni satış şərtlərini təqdim edir. İllik 16%, ilkin ödəniş 20% və 48 aylıq müddətə yeni avtomobillərə sahib ola bilərsiniz. Diqqət, istər nağd, istərsə də kreditlə alışa, həmçinin böyük endirimlər sizi gözləyir. Ətraflı məlumat 16.33. İnci laboratoriyaları sizə xüsusi endirimli qiymətlərlə check-up müayinə paketlərini təqdim edir. Yaş, çəki, irsi faktor, əvvəllər keçirdiyiniz xəstəliklər və həyat tərzinizi nəzərə alaraq İnci laboratoriyalarının mütəxəssisləri sizin üçün fərdi check-up paketləri təklif edir. Unutmayaq ki, sağlamlıq problemi olmayan insanlar da ildə bir dəfə check-up müayinədən keçməlidir. Seçiminiz İnci, canınız sağlam olsun. Telefon 051 229 49 80 012 493 80 47 Astara şəhər bulvarında inşa edilən Bulvar Rezidensdə dəniz mənzərəli mənzillər. İlkin ödəniş 10.131 manat. Aylıq sadəcə 393 manat ödəməklə 5 illik faizsiz kreditlə mənzil sahibi olun. Telefon 055 611 88. Asan Radyo'da reklam. 050 60 06 100. Kiçik və Orta Biznesin İnkişafı Agentliyi təqdim edir. Kod Dostu.
Belə bir işimizə davam edirik. Kiçik və orta biznesin inkişafı agentliyi KOBİYA və Aslan Radyonun bircə layihəsi olan KOB dostu verişi efirdədir. Biz indi istehlakçıların hüquqları barədə danışırıq. Necə deyərlər, bir növ sahibkarlardan şikayət haqqında danışırıq. Bizim qonağımız isə Antinsar xidmətinin istehlakçıların hüquqlarının müdafiəsi şöbəsinin müdiri Roman Qaraşovdur. Roman müəllim, yenidən sizi salamlayırıq. Bizim efirə necə deyərlər, fasiləyə çıxmamışdan əvvəl biz dinləyici yazmışdı ki, bizim müraciətimizə, şikayətimizə baxmır. Dinləyicilərimizin nəzərinə çatırım ki, Roman müəllim şikayətlərə baxan şöbənin rəhbəridir. Evet. Və indi biz həmin istifadəçinin əlaqə saxladıq. Aytan xanım adlı istifadəçidir. O yazıb ki, Derimod ayaqqabı mağazasından çəkməni ikinci dəfə geyindiyim zaman altı açılaraq yararsız vəziyyətə düşdü. Yəni çəkmə keyfiyyətsiz oldu. Mağazaya yaxınlaşaraq dəyişmək istədim. Davamını yazmayıb. Belə başa düşdüm ki, dəyişməyiblər, onlar da sizə müraciət eləyiblər. Bəli. Belə olanda proses necə baş verir? Ümumiyyətlə qeyd etmək istəyirik ki, hər hansı qeyri-ərzaq məhsulunda istehlakçı qüsur aşkar edirsə, bu zaman ilk növbədə həmin şirkətə müraciət etməlidir. Şirkət tərəfindən isə yoxlanılmalıdır, müəyyən rəy tərtib olunmalıdır və həmin rəy əgər məhsulun istehsal qüsurlu olmasına əsas verirsə və bu barədə rəydə qeydlər varsa, təbii ki, o məhsul qaytarılmalı və dəyişdirilməlidir. O şirkət özü rəy verməlidir. Bəli, özü rəy verməlidir. Qalıvericilik bu cür bəyləşdirir ki, çünki hər bir istehlakçı özü də ayrıca bir ekspertiza qurumu yoxdur, lakin hə, şirkətlər özləri müəyyən belə deyək ki, servislər, xidmət göstərən müəyyən qurumlarla əməkdaşlıq eləyirlər və onlar müvafiq araşdırma apararaq onun istehsal xarakter olduğu yaxud onun istifadə nəticəsində o qüsurun yaranması, məsələn, düzgün istifadə edilməməsi nəticəsində də belə deyək ki, müəyyən əşyalarda nöqsanlar yarana bilər, qüsurlar yarana bilər. Əslində məntiqlidir bu, amma bir məsələ var da, mən ayaqqabı satıram, istehsal edirəm və kimsə gəlib deyir ki, sizin satdığınız ayaqqabınız keyfiyyətsiz çıxıb. Mən də rəy verməliyəm ki, bu düz deyir, yoxsa yox. Mən əlbəttə ki, mən burada maraqlı tərəfəm. Çalışacağım, hökmən onu alıcının üstünə atım ki, siz düz istifadə eləməmisiniz belə. Yəni, burada bu məsələnin olur, əlbəllim, yoxsa yox. Bir tərəfidir, bəli. Digər tərəfi var. Bəli. Qanvericilik istehlakçıya imkan verir ki, o müstəqil şəkildə aha, özü ekspertizaya müraciət etsin aha, və müvafiq rəy alsın. Həmin rəy əsasında isə öz tələbini, belə deyək, məhkəmə qaydasında müdafiə etsin. Ekspertizanın xərcini çəkməlidir özü. Ekspertizaya ödədiyi vəsaiti isə sonra məhkəmə qaydasında yenə də mülki qaydada belə deyək ki, həmin xərcləri də və ona dəymiş bütün zərəri tələb edə bilər. Mən belə başa düşdüm ki, xanım ikinci ayaqqabını getsin, alsın, belə deyək ki, çünki bu proses uzun çəkə bilər. Proses uzun çəkə bilər, lakin qanunvericilik belə deyək ki, bu formadadır. Yəni qanunvericinin tələblərini riayət etmək lazımdır. Ümumiyyətlə dünya təcrübəsinə nəzər saldıqda da dövlət qurumları tərəfindən ekspertiza həyata keçirilmir. Və bu da yenə də müəyyən subyektiv hallara şərait yaradacağı düşüncəsi ilə həm də dövlət qurumuna hər bir istehlakçının müraciəti əsasında onda hər bir istehlakçı aldığı məhsulu keyfiyyətsizdir deyə müraciət edib və qurumun fəaliyyəti ancaq ekspertiza ilə məşğul olmaqdan ibarət bəli, ola bilər. Bəli, su istifadə halları da ola bilər burada. Bəli. Mən istifadəçidən nəzərdə tutmuram indi bizə müraciət eləyəni, amma belə hallar olur ki, bəzilər bizə bəzən biznes xüsusilə geyim mağazasından bildirmişlər ki, alırlar, gedirlər bir tədbirə, həmin o geyimi geyinirlər, sabahsı gün gətirib deyirlər ki, bu bizim xoşumuza gəlmədi, biz baxırıq ki, bu artıq istifadə olunubdur, yəni belə. Biz əlmədim, buna, sırf belə. Bununla bağlı, geyimlə bağlı bir misal çəkmək istəyirik ki, bu yaxınlarda bir müraciət olunmuşdu bizə aha, ki, şirkət tərəfindən asanlıqla məhsul niyə dəyişdirilir? Yəni, hı, geyim əşyası alıb, şəxs mağazaya müraciət edən kimi ki, mən bunları qaytarmaq istəyirəm, bir xeyli də məhsul olub, yəni bir neçə növdə, dərhal mağaza onu dəyişdirib, yaxud qaytarıb, vəsaitini də ödəyib. Digər alıcı isə bunu digər sosial alıcı şəbəkələrdə, bəli, geniş şəkildə müzakirə obyektə çevirmişdi ki, o şirkətlər hər hansı məhsul almayın. Ona görə ki, onlar geyilmiş məhsullar satırlar. Çünki o yoxlamada, bəlkə onu istifadə etmişdi. Ona görə də hər bir məhsulu dəyişdirərkən, qaytararkən o mütləq yoxlanışdan keçməlidir. Əgər məhsul istifadə edilməyibsə, əmtə görünüşü dəyişməyibsə, yalnız bu halda dəyişdirilə qaytarıla bilər. Yaxud istehsal qüsuru olmaq. Ancaq çekindən alınmış özü məhsulu, elə mi? Bəli. Əlbəttə ki, əgər məhsulun həmin mağazadan alınmasını təsdiq edici hər hansı bir sənəd yoxsa, təkcə orada satışla bağlı deyil. Digər sübutlar da ola bilər. Məsələn, amma sübut olunsun ki, həqiqətən də o məhsul məhz həmin mağazadan alınıb. Aydındır. Bir məsələni deyim, qızıl zinət əşyaları ilə bağlı müraciətlər olur sizə.
qızıl zinət əşyalarının bağlı, bəli, bahalı bir şeydir. Ümumiyyətlə bilməli də istehlakçılar ki, qızıl zinət əşyaları və qiymətli daşlardan hazırlanmış zərgərlik məmulatları əgər istehsal qüsuru yoxdursa, dəyişdirilib qaytarılmır. Aha. Birinci növbədə bunu bilməlidirlər. Yəni aldısa, mağazadan çıxdısa, belə deyək ki, əgər orada istehsal qüsuru yoxdursa, onu artıq qaytara bilməzsiniz. Yəni, bu Nazirlər Kabinetinin gəlmədi, fikrimi dəyişdim deyə qaytarmaq olmaz. Bəli, bu əsasla qaytara bilməzsiniz. Üz istəyirəm. Başqa əşyaları bu əsasla qaytarmaq olar. Tutaq ki, televizor aldıq. Əlbəttə. Dedik ki, nəsə xoşumuza gəlmədi. 14 gün ərzində istənilən bir aldığımız əşyanı, televizoru, kombini və ya digər bir avadanlığı, məişət avadanlığını, hər hansı divan, kreslo və ya digər sadəcə xoşumuza ev əşyanı gəlmir deyə qaytarmaq. Bu əsasla 14 gün ərzində istifadə etməmək şərti ilə. Etməmək şərti ilə. Bəli, istifadə edib artıq müəyyən məclislərini keçirmiş insanlar, məsələn, xüsusən bayaq qeyd elədik geyimlərlə bağlı. Məsələn, bir ziyafətdə iştirak etmək üçün ziyafət geyimi alır, gedir orada iştirak edir, təzədən qaytarır ki, budur etiketi üzərindədir. Lakin istifadə olunmuş əşyadır. Bunu necə qaytara bilər ki? Gəlin biraz da xidmətlərdən danışaq. Biz ancaq malların alınmasından bayaqdan danışırıq. Xidmətlərlə bağlı bizim bildiyimizə görə ən çox müraciət nə ilə bağlıdır? Siz bunu qısaca deyin, sonra biz bəzi suallarımızı deyək. Xidmətlərlə bağlı elə qeyd elədik bayaq ki, daşıma xidmətləri ilə bağlı odur, birinci növbədə prioritet təşkil edir. Lakin hal-hazırda kimyəvi təmizləmə ilə bağlı, xalça yuma ilə bağlı, taksi xidmətlərinin göstərilməsi ilə bağlı. Ən çox taksi xidmətlərində nədən narazıdırlar? Taksi xidmətlərindən nəqd və ya nəqdsiz ödəniş fərqləri ilə bağlı müraciətlər çoxdur ki, məsələn, imtina edir ki, nəqdsiz istehlakçı nəqdsiz ödəniş etmək istəyir, lakin ondan imtina olunur ki, bəli, sürücü deyir ki, bu halda mən sizi qəbul etməyəcəm. Belə halda nə tədbir görülür? Qanun buna nə deyir? Burada həllini tapacaq iki dənə məqam var. Həmin taksi şirkətləri adlarını çəkmək istəmirik. Adətən mobil tətbiq proqramları hazırlayırlar. Və onlar birbaşa məsul şəxslər deyil. Onlar sadəcə koordinasiya edir. Bu fəaliyyəti koordinasiya edir və komissiya alırlar. Birbaşa xidmət göstərən əslində taksi şoförünün sürücüsünün özüdür. O, vöyd əsasında, yəni sahibkarlıq subyekti kimi tanınır və digərdə istehlakçı kimi tanınır. Lakin əksər hallarda bilirik ki, bəyən güzəştlər olurdu onlara, hal-hazırda da fəaliyyətlərini istər qiymətlərlə bağlı, digər sahibkarlıq subyekti kimi qeydiyyatdan keçirməsi ilə bağlı xeyli problemlər var. Və hesab edirik ki, bu məsələlərə artıq dövlət tərəfindən də müəyyən tədbirlər görülür, taksi fəaliyyətinin təzirlənməsi ilə bağlı olunur. Adətən müsbət həllini tapır. Lakin belə deyək də, bu bir növ xidmətin özünün mediasiyası nəticəsində həllini tapır. Sadəcə izahat. Bəli, edilmir. Qarşılıqlı razılaşma əsasında məsələ öz həllini tapır, yaxud ona növbəti ödənişlərdə güzəşt olunur və s. Yəni biz hər bir halda istehlakçının məmnun qalmasında, istehlakçının maraqlarının təmin olunmasında o şirkətlərin birbaşa nəzərinə çatdırırıq. Ən böyük cərimə hansı halda olubdur, nə ilə bağlı? Bax, sizin keçən iki fəaliyyətiniz zamanı. Ən böyük, ən sərt cəza nəyə əsasən verilir? Ümumiyyətlə, xidmət olaraq çox ciddi maliyyə sanksiyaları tətbiq olunan şirkətlər var. Bəli, məsələn, lakin məbləğ nə qədərdir ki, çox ciddi? Şirkətin adını çəkmədən maliyyə sanksiyası barəsində 600 min manata qədər maliyyə sanksiyası tətbiq olunan şirkətlər var və bunlar çatdırılma şəbəkələrindən biri idi, belə deyir, respublikamızda aparıcı, hansı ki orada qanunvericinin tələblərini pozurdu, hökmran mövqeyindən istifadə edərək ümumiyyətlə əlverişsiz şərtlərlə, belə deyək ki, bu xidməti yerinə yetirirdi. Belə bir bəli, bu hallar olur. Ümumiyyətlə xidmətdə hal-hazırda baxlar işlərlə bağlı da Dövlət Xidmətləri Antihisar və İstehlak Bazarı Nəzarət Dövlət Xidməti saytda daxil olmaqla hal-hazırda hansı şirkətlərdə araşdırma aparılırsa, hansı şirkətlər barəsində belə deyək ki, sənədlər toplanılır, müvafiq tədbir görülməsi üçün iş aparılırsa, onların siyahları da tərtib olunur. Antihisar, amma mən istehlakçıların hüquqları müdafiəsi ilə bağlı. İstehlakçıların hüquqları ilə bağlı isə 6000 manata qədər cərimə olunan hallar mövcuddur və hesab edirik ki, bu heç də məbləğlərə baxanda, yəni şikayətlərin özünün həcminə də baxanda az bir cəza deyil və nəzərə almaq lazımdır ki, bu hər bir fakt üzrə tətbiq oluna bilər. Yəni bir şirkətə bir neçə pozuntuya yol veribsə, əgər o fiziki şəxsdirsə, birbaşa onlar barəsində maliyyə sanksiyası tətbiq olunur. Əgər hüquqi şəxsdirsə, biz bütün məlumatları toplayaraq məhkəməyə göndəririk və məhkəmə artıq həmin şirkət barəsində qərar qəbul edir.
Aydın Roman Bey, biz de teşekkür ederiz. Çok təəssüf ki, bizim artık verişimizin necə deyirlər, müddətinlə bağlı bitir, bizim sizə ayrılan vaxt. Ama növbəti dəfə yeniden dəvət edirik, çünkü söhbətimizin əminəm ki, davamı olacaqdır. Qeyd edeyim ki, bizim verişimizin qonağı, deməli, Anti-İnsar Xidmətinin İstehlakçının Hüquqları Şöbəsinin, Qorunması Şöbəsinin müdürü Roman Qaraşov idi. Azərbaycanda son günlər baş verən maraqlı yeniliklərdən biri de turizm haqqında yeni qanunun qəbulu və tətbiqidir. Bu, turizm sektorunun bütün sahələrinə yeniliklər gətirib, həm otellərə, həm də turizm xidməti göstərən digər qurumlara. Dəyişiklik nədən ibarətdir? Bu barədə reportajdan məlumat alacaq. Turizm haqqında qanunu Prezident İlham Əliyev təsdiq edib. Dövlət Turizm Agentliyinin hüquq sektorunun müdürü Qiyafət Xeyirxəbərli Asan Radioya bildirdi ki, qanunun əsas yanaşması turizm sənayesi subyektləri üzərinə hər hansısa bir ağır öhdəlik qoymadan xidmət keyfiyyətini yüksəldilməsindən ibarətdir. Belə ki, qanun qüvvəyə mindikdən sonra 6 aya qədər mehmanxanalar ulduz kateqoriyaları almalıdır. Ulduz tələbi bütün yerləşmə vasitələrinə münasibətə tətbiq olunur. Ölkədə yerləşmə vasitələrinin 20-dən çox növü var. Bu yalnız otellərə şamil olunur. Otellərin ulduzlaşılması necə həyata keçiriləcəkdir? Ulduzu bu sahədə akreditasiyadan keçmiş təşkilatlar vasitəsindən almaq mümkün olacaq. Ulduzların əldə edilməsindən bağlı ümumiyyətlə mehmanxanalar Azərbaycan Turizm Bürosuna və Azərbaycan Otel Assosiasiyasına müraciət edə bilərlər. Artıq turizm bələdçiləri sertifikatlaşdırılacaq. Qanunla bu məcburi deyil, amma sertifikat alan bələdçilərin imtiyazları olacaq. Məsələn, onlardan biri dövlət həmin şəxslərin ölkədə fəaliyyət göstərən muzey, qalereya, dövlət qoruqlarına ödənişsiz giriş imkanını təmin edir. Həmçinin fəaliyyət göstərəcək turizm reyestrində sertifikatlı bələdçilər təbliğ ediləcəkdir. Ölkədə fəaliyyət göstərən turoperator və turagentlər xidmət satışı həyata keçirərkən yazılı müqavilə imzalamalıdır. Qanuna əsasən öhdəliklərin pozulması ilə bağlı turoperatorlar və turagentlər mülki məsuliyyətini sığorta etməlidir. Kiçik və Orta Biznesin İnkişaf Agentliyi təqdim edir. Kod Dostu. Belə yenidən studiyadayıq. Kobya və Asan Xidmətinin, Asan Radionun birgə layihəsi olan Kob Dostu verişindəyik. Verişimiz kiçik və orta biznesə iş adamlarının həsr olunub. Verişimizin birinci hissəsində istehlakçıların hüquqları haqqında biz danışırdıq. Hansı ki sahibkarlardan ən çox əhali sahibkarlarla bağlı nədən şikayət eləyir. İndi isə qonağımız sahibkardır. İş adamı Crispa Snacks MMC-nin icraçı direktoru Nahid Cabbarov. Hər vaxtınız xeyir Nahid müəllim. Salamlar, salam verirəm əlimiz. Deməli, bizim qonağımız biznesi ondan maraqlıdır ki, onlar Azərbaycanda yeni məhsullar, qurudulmuş meyvədən tutmuş digər belə çərəz məhsullarına qədər yeni məhsullar buraxırlar və bu bir ailə biznesidir. Məncə ən yaxşısı Nahid müəllim özü danışsa. Nahid müəllim, əvvəlcə öz şirkətimiz haqqında məlumat verərdiniz. Şirkətimiz ümumiyyətlə kimə məxsusdur, necə təsis olunubdur, kim idarə edir və məhsullarımız haqqında danışacaq. Buyurun. Əvvəla təşəkkür edirəm dəvətiniz üçün və şirkətimiz haqqında əlbəttə biraz məlumat vermək istəyərdim. 4 ildə artıq fəaliyyət göstəririk, ailə şirkətidir əlbəttə. Biz 3 nəfərlə başlamışdıq, hal-hazırda 20-yə yaxın əməkdaşımız var. Və biz Azərbaycanda çox populyar olmayan sağlam çərəzlər, yəni qurudulmuş meyvə çipsləri, meyvə çərəzləri ilə bağlı istehsalla başlamışıq bu sektorda artıq 4 ilə yaxında Azərbaycanda demək olar ki, bütün satış nöqtələrində fəaliyyət göstəririk, satışdayıq və eyni zamanda son 7 aydan çoxdur ki, ikinci markamızla bazarda təmsil olunuruq. Bu da Ləb-Ləb markamızdır, yeni markamız və burada da digər çərəz çeşidlərimiz, çərəz növlərimiz yeni, hal-hazırda bazarda olmayan daha maraqlı çeşidlər biz həmişə çalışırıq müştərilərimizə təqdim edək. İstəyirəm, biz sizin məhsullar haqqında geniş danışacağıq, eləcə də bazara baxışımız haqqında. Şirkətimiz haqqında danışmaq istəyirik. Şirkət kim tərəfindən yaradılıbdır? Və ona gəlirəm. Demək, şirkət bizdə ailə şirkəti olduğundan icraçı direktor olaraq mən yəni Nahid Cabbarov olaraq keçirəm və bizim baş direktorumuz Səid xanımdır, yəni eyni zamanda mənim anam. Sizin anabız baş direktordur, özümüz icraçı direktordur. Bəli, bəli. Amma belə deyim sizə, ənənəvi ailə şirkətlərindən fərqimiz odur ki, biz yarandığımız ilk gündən tam professional şəkildə korporativ sistemlə çalışırıq və ailə üzvlərinə sadəcə
bizlərik və eyni zamanda digər bütün əməkdaşlarımız normal sivil qaydada tanışlıq olmadan, ənənəvi yoldan olmadan normal professional qaydalarda işə qəbul olunublar və bu sahədə həmişə işin əhli professional insanlarla biz çalışmağa həmişə özən göstərmişik və ümumi struktur olaraq da baxmayaraq dediyim kimi biz KOBİ-yə sayılırıq, yəni SME kiçik və orta biznes sayılırıq. Amma gələcək üçün daha böyük şirkət olduğumuz zaman fundament problemləri yaşamayaq deyə həmin korporativliyi artıq indidən biz özümüzə formalaşdırırıq. Aydındır. Bu barədə detallı danışacağıq. Deməli, ümumiyyətlə Azərbaycanda son illər ailə bizneslərinin sayı artmaqdadır. Prinsipcə normaldır. Çox gözəl. Necə deyərlər, ailə başçısı biznesi yaradır, sonra onun övladlarıyla, hətta bizim bir qonağımız olan bir sahibkar vardı, onun atası onu ayrıca təhsil almağa göndərmişdi ki, biznesin bir qanadını və onun bacısı başqa bir sahədə təhsil almışdı ki, digər qanadını inkişaf etdirsin və bunlar uğurla idarə edirdilər. Sizin şirkət qurdulmuş dediyiniz kimi ekoloji cəhətdən meyvə çipsləri buraxır. Tam orqanik natural məhsullardır. Tam orqanikdir. Siz bu meyvələri hardan alırsınız? Belə deyək, mənim bundan öncəki təcrübəmdə, iş təcrübələrimdən də birində Azərbaycanın ən böyük meyvə istehsalçı və ixracatçı şirkəti olub və orada mən beynəlxalq ticarət menecer olmuşam, ixrac idxalla bağlı və bu sahədə 2 ilə yaxın təcrübəm var və Azərbaycan... İstəyirəm, bu da geniş yaymış təcrübədir ki, əvvəlcə başqa şirkətdə çalışırlar, təcrübə yığırlar, sonra ailə biznesində bunu tətbiq edirlər. Bəli, sadəcə bunun mən xammal tərəfində təcrübəm olub və Azərbaycanın demək olar ki, meyvəçiliklə məşğul olan demək olar ki, bütün şirkətlərlə birbaşa əlaqələrimiz var. Və xam malı professional şəkildə, çünki bizim, məsələ, deyək ki, alma çipsimizdə, qurudulmuş alma çipsimizdə bizə eyni kalibrdə, eyni keyfiyyətdə, eyni sortda almalar xam mal kimi lazımdır. Yəni, belə deyək də, ənənəvi Azərbaycan insanının düşündüyü, belə deyək də, istifadəyə yararsız məhsulların qurudulması deyil. Bizdə birinci növ kateqoriya məhsullardan istifadə olunur və bizim avadanlıqlarımız da birbaşa ona uyğun sifariş olub. Yəni, siz hansı rayonlardan alırsınız almaları? Biz əsasən ənənəvi olaraq Şimal bölgəsində, əsasən Qusar rayonunda böyük şirkətlər var, hansı ki onların böyük hektarlarla böyük intensiv və orqanik bağları var. Eyni zamanda onların tonlarca soyuducu anbarları var. Ki, oradan istənilən vaxt gedib ala bilirsiniz. Məsələn, orada xüsusi temperatur rejimləri var, hansı ki meyvənin ömrünü daha da uzunlaşdırır, həm də ki onun təzəliyini saxlayır və bu baxımdan biz il boyu onlardan xammal tədarük edə bilib öz istehsalımızı, istehsal planlamamızı ona uyğun qura bilirik. Bizim əvvəlki qonağımız istehlakçıların hüquqları ilə bağlı danışdı. Bəli. Və o bildirdi ki, ümumiyyətlə bizim istehlakçılarımız da savadlı olmalıdırlar, onlar aldıqları malın üstünü oxumağı bacarmalıdırlar. Biz savadlı anlayışı bizim üçün oxuya bilmək anlayışı, bir var savadlı, bir var funksional savadlılıq. Yəni bu demək ki, mən savadı istifadə edə bilirəm. Məsələn, sizin məhsul mənimdədir, bunun üstündə müxtəlif, necə deyərək, göstəriciləri var. O göstəriciləri təkcə oxumaq yox, o göstəricilərin nə üçün vacib olduğunu bilmək, o çox vacibdir. Ümid edirik ki, siz burada çox yaxşı qablaşdırma var, hansı ki hər şey göstəribdir. İstənilən istifadəçi onu alıb üstünü oxuya bilər və bilər ki, ona uyğundurmu, yoxsa yox. Məsəl üçün, onun bəlkə daha çox çəki almağa şərait yadır. Bax, belə bunu istəyirdim dinləyicilərimiz üçün qeyd edim, yeri gəlmişkən. Bir işimiz kiçik və orta biznesin inkişafı agentliyi ilə və Asan Radionun bircə layihəsidir və KOBİ-dən iş adamları üçün bir yenilik var. Azərbaycan iş adamları və menecerləri üçün Almaniyada kurs keçmək imkanı var. KOBİ-yə Azərbaycanın biznes ictimaiyyətində menecerlərin ixtisasının artırılması üzrə Almaniya-Azərbaycan bircə proqramı çərçivəsində 2022-2023-cü illərdə Almaniyanın Beynəlxalq Əməkdaşlıq Cəmiyyətinin CİZ və müvafiq tədris mərkəzlərinin təşkilatçılığı ilə keçiriləcək iqtisadi kooperasiya üzrə ixtisaslaşma kursunda iştirak etməyən sahibkarlar və menecerlər üçün müsabiqə elan edib. Yəni sahibkarlar və menecerlər o kursda iştirak edə bilərlər. Bu, iqtisadi kooperasiya mövzusunda keçiriləcək kursdur. 2 həftə Almaniyada davam edəcək, ümumiyyətlə 6-8 həftə keçiriləcək. Kurs ərzində həm deməli, qabaqca Almaniya təcrübəsi ilə tanış olacaqlar, həm də müasir biznesə aid müxtəlif təlimlər keçəcəklər. Şərtlərə görə martın 14-nə qədər müraciətlər qəbul olunur və martın 14-nə qədər KOBİ-yə elektron şəkildə müraciət etmək
lazımdır. Yeri gelmişken Nahit Bey, bildiğime göre siz de o kurstan keçmişsiniz. Biz bu meseleye dokunacağız. Deməli, ölkədə əsas, belə deyək, kiçik və orta biznesin rastlaşdığı əsas problemlərdən biri, hansı ki bu yaxınlarda hökumət onu həll etməyə çalışır artıq, bu sahibkarların satışla bağlı problemidir. Yəni, xüsusilə də qida üzrə. Yəni, qida məhsulları bu satılmalıdır. Qalsa, xarab olacaqdır. Düzdür, sizin məhsullar, belə deyək, nisbətən daha çox qala bilər, çünki qurudulmuşdur. Bəli. Amma belə problem var. Satış şəbəkələri ilə bizim iş adamlarının problemləri olur. Siz bu problemləri necə həll edirsiniz? Ümumiyyətlə, satış şəbəkələrinin kiçik və orta biznes üçün yaratdığı şərtlərdən, təklif edici şərtlərdən razısız mı? Təşəkkür edirəm əsas bu vacib məsələyə toxunduğunuz üçün. Bu sahədə olan bir iş adamı kimi, bir şirkət nümayəndəsi kimi, əlbəttə mən düşünürəm ki, bizim də fikirlərimiz ən azından həll yollarını tapmağa köməkli göstərə bilər. Əlbəttə, burada mən səmimi desəm, ciddi bir anlaşılmamazlıq var ümumi tərəfdən. Həm yanaşsaq sahibkar tərəfdən, həm şəbəkələr tərəfdən, eyni zamanda dövlət aspektindən yanaşsaq. Bəli. Burada mən düşünürəm ki, bu üç nöqtəni birləşdirib, eyni zamanda ciddi bir şəkildə fikir mübadiləsi aparılmalı. Bir həl tapmaq lazımdır. Əlbəttə, çünki hər kəs öz aspektindən yanaşdığı zaman özünü haqlı hiss eləyir və əlbəttə, təəssüflər olsun ki, Azərbaycanda empatiya qurmaq bacarığı çox aşağı səviyyədədir və hər kəs və win-win... Ancaq özünü düşünür. Bəli, bəli, win-win prosesini, win-win prinsipini düşünmürlər çox vaxt. Təəssüflər olsun ki, amma burada mən səmim deyim ki, ən önəmli şey bayaq çox düzgün vurğuladınız ki, satış çox önəmlidir. Bəzən görürsünüz ki, çox böyük yatırımlarla böyük istehsal məsələləri qurulur, amma təəssüflər olsun ki, bir neçə müddət sonra, eləcə də bizim sahəmizdə də bu mən nümunələr çəkə bilərəm. Önəmli olan satışdır və şəbəkələrin təklifləri, onların şərtləri əlbəttə təəssüflər olsun ki, hal-hazırda mən böyük şirkətlərə deyə bilməzdim, amma kiçik və orta biznesi çox ciddi şəkildə çətinliklər yaradır. Çətinlik nədən ibarətdir? Mən səmimi deyim ki, bu bazara girişlə bağlı, əlbəttə mən... Çox bahalıdır bazara giriş. Bahalıdır, çətindir, proses çox uzundur, yanaşma tərzi çox fərqlidir, təəssüflər olsun ki, burada bərabər hüquqluluq. Şirkətin adını çəkmədən, satış şəbəkəsinin adını çəkmədən bir misal deyin, problemi biz daha yaxşı görək. Mən sizə səmimi deyim ki, burada çalışan, yaxşı çalışa bilən, ən azından qarşı tərəfə hörmət edib onun telefonlarını götürən, e-maillərinə cavab verən şirkətlər çox azdır, təəssüflər olsun və belə deyək, qarşı tərəfə normal şərtlərini bildirmək və qarşı tərəfin tələblərini normal şəkildə qarşılamaq. Əlbəttə, bu proseslər biraz çətindir və eyni zamanda... İstəyirəm, bu kommunikasiya necəsə həll olunandır. Kommunikasiya problemi çox ciddi problemdir. Problemdir, amma həll olunandır. Əsas odur ki, şərt. Məsələn, sizin məhsulun və yaxud da... Səmimi deyim, ödəniş şərtlərində əlbəttə burada problem, tanıtım şərtləri, tanıtım dediyim hər hansı çeşidin sistemə tanıdılmağı. Sistemə vurulması, rəflərdə yer ayrılması. Bəli, müəyyən müddət sonra artıq siz bazarda çalışırsınızsa artıq münasibət yaranır, onlar sizin işinizi görürlər, satışınızı görürlər, əlbəttə müəyyən güvən də yaranır, o problem olmur. Ödəniş məsələsi, ödəniş günlərinin uzun olmağı və satışın çoxsunu realizasiya üzərindən ödənişin edilməyi. Satışın özünü realizasiya üzərindən ödənişin edilməyi. Ödənişlərin realizasiya ilə. Məsələn, belə deyək də, siz bugün 10 manatlıq mal satmışsınız həmin şəbəkəyə və adamlar satdıqlarını, məsələn, deyək ki, 5 manatlıq mal satıblar və bu hardan baxsa dünya praktikasında bəlkə də uyğun ola bilər, buna əlbəttə haqq qazandıra bilərəm. Və eyni zamanda sadəcə ödənişlərin gecikmə məsələləri burada. Yəni, əlbəttə, satılan malın pulun gecə deyirlər. Bəli, bəli. Nə qədər gec çəkir? Müqavilələrə uyğun dəyişir. Bu 30 gündə var, 40 gündə var, iş günləri də ola bilər, adi günlər. Hər şirkətin şəbəkəni. Sizin üçün uyğun müddət nə qədər vaxtdır? Bu normalda 30 günə mən çox uyğun baxıram. Bu 30 gündən o tərəfə keçməsin deyirlər, elə mi? Keçməmək daha yaxşı olardı və eyni zamanda mən düşünürəm ki, yəni kağız üzərində bunlar hamısı çox gözəldir. Sadəcə praktikada təəssüflər olsun ki, bu 30 gün 2 qatda keçə bilər, 3 qatda keçə bilər. Belə deyək, bir çeşid məhsulun sistemə tanıdılması neçə başa gəlir sahibkərə? Mən səmimi deyim ki, bu şəbəkədən şəbəkəyə dəyişir. Təqribən, orta hesabla. Bu 200 manatdan 1000 manata kimi
Hələ bir, bu bir barkodun və burada cari tanıtımları var. Cari tanıtımları da ayrıca ödənişdir. Hər cari tanıtım nə deməkdir? Yəni belə deyək, əgər siz yeni şirkətsizsə və yeni istehsal, deyək ki, ya distributorsuz və ya yeni istehsalçısız gəlmişsiz hansısa supermarketə mallarınızı tanıtmalısınız, birinci növbədə həmin şirkətin cari kodu açılmalıdır. Yəni şirkət qeydiyyata alınmalıdır. O qeydiyyata alınma başqa bir prosesdir. Ondan sonra onun hər həmin çeşidlərinin 200 markdan 1 marka qədər vurulur, bəli, tanıdılmağı və ondan sonra artıq proses başlayır sifarişlərinin alınmağı, rəflərdə icarə pulu ayrıca eləmi? Və bunu əlbəttə hər şirkət öz hüququdur ki, həmin şəbəkələrlə danışıb orada rəf payı almaq, yəni orada da dəyişir əlbəttə, təşirlər almaq ola bilər, hansısa rəf başı və ya deyək ki, reyonlar. Bunlar əlbəttə hər şirkətin öz arasında o müqaviləsi. Belə başa düşdüm ki, bu indiki şərtlər ki, siz dediniz, belə başa düşdüm ki, bu şərtlər hazırda daha çox iri şirkətlər üçün gücü çatan vəziyyətdədir. Bəli, bəli. Kiçik onlar şirkətlərin bu qədər xərci, hələ biznesə heç ticarətə hələ başlamamış, bu qədər xərc çəkməyə gücü çatmır. Bu yaxınlarda Kobiya bu məsələdə sahibkarlara dəstək üçün müəyyən bir təşəbbüs irəli sürdü ki, orada bəli, icarə haqlarını Kobiya özü ödəyəcəkdir. Yəni bu məsələ vardır. Biz sizin soruşmaq istəyirdik ki, siz bu prosesin, problemin həllini nədə görürsünüz? Buna qısaca cavab verin, çünki sizin ifraz haqqında da bir soruşmaq istəyirdik. Mən nə demək istəyirdim? Kobiya sağ olsun, bizə də müəyyən müddətdə dəstək olub ilk başladığımız illərdə. Sadəcə mən nəyi bildirmək istəyirəm? Əlbəttə yəqin ki, hansısa iş adamları əlbəttə görüşüblər, onlardan məsləhət alıblar. Mən ilk növbədə öz adımdan təklif edərdim ki, hansısa bir təklifi hazırlamamışdan qabaq əlbəttə mütləq şəkildə, yəqin ki, onu da mütləq edəyiblər. Proseslər analiz olunur, hansı proses addımlar, fazalar, birinci fazada hansıdır, ikinci fazada hansıdır və bu baxımdan buna uyğun ilk başda sahibkarlara giriş üçün dəstək vermək, sonra rəflərdə, sonra ödənişlərin yəni, alınmağında giriş üçün də dəstək versələr yaxşı olar. Aydın, xoş olar. Biz deməli soruşmaq istəyirdik sizin digər sahibkarlardan fərqiniz ondadır ki, siz Kobiyanın Almaniyada keçən kurslarında iştirak etmişsiniz, bu təlimlərdən iştirak etmişsiniz. Bunun sizə praktiki hansı faydaları oldu və sizcə iş adamları bundan hansı faydaları götürə biləcəklər? Mən tam səmimi deyim sizə, 2019-cu ildə Hamburg şəhərində mən bu təlimdə iştirak etdiyim zaman orada bir aylıq bir təlimdə idik. Kobiyan xəttində? Bəli, bəli. Kobiya və Cəhizətin Almaniya-Azərbaycan birgə layihəsi idi. Və orada çox ciddi şəkildə Alman yanaşmasının şahidi oldum və əlbəttə bundan qabaq da Almaniyada bir neçə səfərlərim olmuşdu bizneslə bağlı və işə yanaşma tərzləri, biznesə yanaşma tərzləri, insan əlaqələri, biznes əlaqələri, bunlar hamısı çox önəmlidir və özünü inkişaf burada mən təlimlərdə öyrəndiklərimi tam olaraq onu tətbiq elədim, bu ayrı məsələ. Sadəcə yanaşma tərzi məndə məsələlərə daha fərqli baxmağıma, daha uyğun yanaşmağıma gətirib çıxarır. Aydındır. Bu da son nəticədə biznesin inkişafına səbəb olur. Nadir müəllim, təşəkkür edirik sizə. Sizə gəldiyinizə görə çox maraqlı, həm məhsullarınıza görə, həm də söhbətinizə görə. Təşəkkür edirəm. Qeyd edək ki, bizim qonağımız iş adamı Nail Cabbarov idi. O Crispa Snacks MMC-nin rəhbəridir. Gəlin həftə eyni vaxtda yenidən görüşəndək salamat qalın. Kiçik və orta biznesin inkişafı agentliyi təqdim etdi. Kod dostu.